Buraxılışımızı biraz əvvəl aldığımız həyəcanlı xəbərlə davam etdiririk. Bakının Biləcəri qəsəbəsində idman kompleksində güclü partlayış baş verib. Hadisə yerindən aldığımız ilkin məlumatlara görə partlayış nəticəsində təlafat olub və dağıntılar altında qalanların da olduğu ehtimalı var. Bir neçə dəqiqə əvvəl partlayış hadisəsi ilə bağlı kadrları əldə etmişik və indi sizə həmin kadrları təqdim edəcəyik. Əməkdaşlarımız da hadisə yerindədir, indi onlardan qaynar xəbərləri alacaq. Hər vaxtın xeyir, Ruslan. Hər vaxtın xeyir, Natavan. Ruslan, hadisə nəticəsində ölən və yaralananların, eləcə də dağıntılar altında qalanların dəqiq sayı məlum oldu mu? Sizdə ən son məlumatlar partlayışla bağlı nədən ibarətdir? Natavan, hadisə nəticəsində bir nəfər dünyasını dəyişib və bir nəfər də xəsarət alıb. Dünyasını dəyişən şəxs 49 yaşlı Məmmədov Şəhbələt Məmmədoğludur ki, ağrısızlıq dağıntılar altında qaldığı bildirir onun cəsədi. Digər bir partlayış nəticəsində xəsarət alan isə Qurbanov Elvin İmanoğludur. Onda 26 yaşı var və o partlayışdan dərhal sonra vətəndaşların istəyi nəticəsində dağıntılar altından çıxarılaraq yaxınlıqdakı bir dəmir yol xəstəxanasına yerləşdirilib. Hal-hazırda ərazidə Şəhbələt Məmmədovun cəsədinin çıxarılması istiqamətində işlər aparılır. Hadisə nəticəsində ölən və yaralananlarla bağlı müxtəlif rəqəmlər söylənir. Bu nədən qaynaqlanır? Ümumiyyətlə, hadisə vaxtı orada nə qədər adam olub? Bu barədə məlumatınız var mı? Natıvan, qeyd edim ki, hadisə vaxtı həmin ərazidə, yəni İdman Sağlamlıq Mərkəzinin qazanxanasında təmir işləri gedirmiş. İlkin versiya olaraq partlayış da bu zəmində baş verib. Amma dəqiq bilinmədiyindən müxtəlif versiyalar səsləndirilir. Xilasedicilərdən aldığımız məlumata görə tam dəqiq ilkin rəqəmlər bunlardır. Yəni bir ölü, bir yaralı. Təşəkkür edirəm. Xatırladım ki, Biləcəridə idman kompleksində güclü partlayış baş verir və əməkdaşımız Ruslan Məmmədov indi hadisə yerindədir və biz ondan aldığımız qaynar xəbərləri xəbərçinin növbəti buraxılışlarında da təqdim edəcəyik.